Salam dostlar, Süman Qasımov kanalına hoş geldiniz. Bu günləri Clash of Clash'a. Bugün dostlar, cadı saldığı seyləşik Clash of Clash'da. Yəni görəsən köylərdən 3 ulduz, 2 ulduz və yaxud 1 ulduz ola biləcək mi görəcək yolda. Amma dostlar, bir öncə keçməmişəm və videomuza like atmağı və kanalımıza abunə deyilsinizsə abunə olmağı unutmayın. Abunə olduqdan sonra bildirimlər də açsanız, əgər olar bir dənə qəşə bildirimlər açmağı unutmayın. Və təbii ki, qəşəklərə də yorum yazsanız, əgər olar bir dənə qəşə yorum yazmağı unutmayın, yəni yorum adı İndi səhər keçirik videoya. Bəli dostlar, oyundayam. Bugün Clash of Clash oynayacağam. Dostlar, bugün cadı saldırısı edəcəyik. Bir dənə tez bunu alın. Bu arada Kristal Liqinə gəlmişəm dostlar. Amma ki, yəni biraz kupam düşdü. Yəni 1999-da düşdü. Yəni saldırı var, maldırı var, olur ona görə. Halbuki 2048 falan kupam var idi. Nəsə biz saldırımızı eləyək dostlar. Görək cadı saldırısından neçə ucuz olacaq. Hər hansı bir köydən bir dənə köy seçmə ələbin ondan sonra. Cadım 2 səviyyədir dostlar. Bu arada yəni 4 dənə artıq yer qalmışdı dostlar. Ona da bir dənə büyücü aldım. İndi deməli, məsəl üçün. İndi burada yaxşıdır. İndi görək də indi. Nəysə mənə saldırmaq olsun. Oha, iskelet oldusuna bax. Oha, iskeletlərə bax. İskeletlər darıma darın eləyir. Gedin, görək nə qədər dağıda bilirsiniz. Oha, iskelet oldusu. Yəni bildiyiniz skelet oldusu. Öfkələnin görək. Biraz da canınız soxalsın. Skelet büyüsünlə bir dənə buralara bir yerə atın. Mükəmməl. Dağıdın. Oha. Bələdiyyə binasını dağıdırlar. Dağıdın bələdiyyə binasını da halal olsun. Yəni dağıdırıq. Və bir dənə də atıram can büyüsünü. Toplar eləcə vurur, eləcə skeletlər vurur. 2 ulduzu da buradan aldıq. Mükəmməl. Amma havanlar mane olur, yəni ki, havanlar skeletimizi öldürür. Yəni normaldır. Vurun, skeletlər hücum elədi havana, amma ki, toplar vurmağa davam eləyir. Skeletlər hücuma keçir və topu da dağıtdılar. Divallara keçirlər. Oxçular buradan vurur, bizimkilər altın depo olanı hücum edirlər, altın depo olanı dağıtdılar, skeletlər gəldilər, oxçuları dağıtdılar, barbar yerini dağıtdılar, gəldilər, hücum elədilər havana, amma ki, biraz sana apardılar, nəysə, 11 dənə kupanı da buradan aldıq, əla bir qənimətlə, gənə saldıracağım, yəni hələ bir ödüllərimizə baxaq, görək ödüllərim var mıydı, yox, hamısını almışdım. Oldu 2010 kupamız. Başqa hara saldırım? Yəni 9 bələdiyə olsun. Qəşəb bir yer tapım. Qənimətlər yaxşıdır. Köylərin amma ki tapım bir yer tapım. Bir yer tapım. Bura nətərdir məsəl üçün? Bir dənə baxım. Bura nətərdir? Qəşəbdir bura. Qəşəb oldu. Kampın da oradan dağıtdı. Nəsə gəlirik hücuma. Saldırın. Dağıdın. Skeletlər gəlir, yol verin. Hə, skelet deyil bizim skeletlər. Oha, skeletlərin gücünə baxın. Skelet gücü oldu kampını da dağıtdı. Skelet gücü. Baxın, skelet gücü budur. Öfkəni də atdım. Bir dənə də atılama büyüsü. Mükəmməl. Oha, konopana girdilər səriyə. Bunlar toplandılar. Mükəmməl gelirsiniz. Əla gelirsiniz. Siz bir dənə can büyüsü. Bir dənə can büyüsü mükəmməl. Qəşək büyücü kulesində dağıtdılar. Hopana bilsə hopanın, amma ki açama büyüsü o tərəfdə qaldı. Olsun, bir dənə can büyüsü. Hadi qırın, mükəmməl qıldılar. X-ray dağıtdılar. Keçdilər oxçu kulesində dağıtdılar. Dağıdın görək, dağıdın. Oha, oxçu kraliçəni də öldürdülər. Yaraladılar yani daha doğrusu. Dağıdın görək. Yani en azından bir ulduz da var. En azından bir ulduz. Hadi. Yuh.
Yuh. 2% neydi ki? 2% neydi bak? 2% neydi? 2% alsaydık 1.30 olabilir. Neyse olsun dostlar, yani ki 6-6 kupa itirdik. Ama ki olsun. Yani çöy de cücü çöydü bu arada. Yani onu da deyim. Bildiğiniz için dostlar 5 tane inşaatı kulem var idi. İndi neye yükseldim? Neye yükseldim? Bunu yükseldim mi? 22 saat sonra bu yükselecek. Yani ki Tesla'ları testsiz yükseldirem dostlar bu arada. Bu arada dostlar klanımıza da gelmeyi unutmayın ha bak. Supan Qasımov. Hamı gəlsin, Supan Qasımov. Yəni Albert mənim ikinci köyümdür. Azi Altuğ'da aktiv köyüdür. Yəni ki burada çox oynayıram. Gördüyünüz kimi dostlar, yəni bu klubə gəlməyi unutmayın. Yəni gəlin klan savaşları falan ilə. Yəni ki çox adam gəlsə klan savaşları da edə bilərik. Ona görə də hamı klanıma gəlsin. İndi dostlar bir dənə də gecə köyümü baxaq. Gecə köyü al. İndi dostlar saldırı eləmək istəyirəm gecə köyündə. Açıq köydə elədik, indi gecə köyündə eləyək. İndi ha tərəfdən eləyək. Bir dənə bu tərəflərdən yarasaları buraxaq. Yəni burada da cadı işlədirəm dostlar. Xox bax. Bir dənə bu fırınma nədir? Fırın olmasaydı rahat işimizi görərdik. Aha. Fırının başını qatacam dostlar. Nəsə bu gəldilər barbarlar. Barbarlar gəldilər. Barbarlar öldülər. Sırf sadəcə nəyə saldırmalısınız? Sadəcə fırını dağıtdınız. Müthiş. Müthiş gedirsiniz. Ama orada da bir əzici var. Bələdiyyə binası mükəmməlsiniz. Mükəmməlsiniz. 3.30 ala bilərik mi? Ha, ala bilərik mi? Yəni bilmirəm, ala bilərik, ala bilmərik. Siz gedin, siz davam edin. Davam dağıdın. Yəni udma ehtimalınız var. Yəni biraz da artıq. Yəni ki olsaydı yarasalarınız. Yəni böyük ehtimal uda bilərdik. Əsas pişəncə saldırsanız yaxşı olardı da, neysə. Yəni biraz artıq olsaydı qalsamız. Yəni böyük ehtimal 3.30 olardı. 2.30 86%. Gördüyünüz kimi dostlar, zafər. Mükəmməl. Bir dənə də saldırıram dostlar, bir dənə də saldıraq. Qəşək bir yerdən saldıraq. Yəni hər yer yaxşıdır, amma ki görək də bir görək hara yaxşıdır. Yəni ən çox fırın tərəfdədir, yəni ki fırın o tərəfdədir. Mən də buradan başladım. İksirlərə hücum elədik yarasalar, sonra altın depolarına keçdilər. Aldınca da okçu kulesinə keçdilər. Spam buradan attı. Sonra mükəmməl bələdiyyə binası önəmlidir. Bələdiyyə binası əzizin yanına getməz, işini bitirdi. Bizimkinin işini bitirdi. Yəni inşaatçı bələdiyyə binası Bələdiyyə binasına hücum, bələdiyyə binasına hücum. Saldırın, o tərəfə attı. Nəyə görə, nə səbəb? Yaxşı gedirik. Yəni fırına həkim mani olurlar. Bir də bu, nədir bu var? O belə tək etməyin, bombalar. Bir də o mani olur. Yəni ən çox demək olar ki, onlar manidir. 2 ulduz 71% bunlar aldı. 1 ulduz 71% də mən aldım. Ona görə də ulduzluq dostlar. Ona görə də hızlandırıcını vurmalıyıq ki, çox qənimət gəlsin. Bizdə çox şeylər yüksəldik. Deməli dostlar, yaxşı gedirik. Ödüllərə baxaq. Mükəmməl. Fırınım 2 səviyyədir dostlar. 2193 kupa gecə köyündə. İndi keçdik ana köyümüzə. 1991 kupa. Kristal Lig. Amma ki mən nə qarmalıyam. Bir sonraki videoda yaban domuzlarına saldırı edəcəm dostlar. Qoy hələ bir yaban domuzumuz 5 səviyyə olsun ondan sonra. Deməli dostlar, oldumu yığacam dostlar. O da yaddan çıxmasın. Neyse mən kütükləri, ətrafdakıları bir-bir alım. Al. Mükəmməl. Deməli dostlar, başqa nə qaldı? Klana gəlin. Yəni mütləq gəlin, klana gəlin. Gəlməyi unutmayın. Deməli dostlar, mənim büyülərim də var. Güc iksiri, eğitim iksiri, kahraman iksiri,
Süper iksir. Gördüğünüz için dostlar benim iksirlerim de var. Yani bu az satmayacağım işte dedim hamısını az az. Arada işledirem. Ama kulübe gelsin dostlar. Geçek de bağış edeceğim dostlar. Kulübe gelenlere geçek bağış olacak. Yani gelen gelsin. Demek dostlar bu tez tez alın. Bak etrafta çok çalı çırpı var. Tez tez hamısını alacağım. Al. Bu getdi bu biri. Bu ikisi. Bu. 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 Bu da getdi. Bu da getdi. Bu da getdi. Geçek. Geçek. Geçek kristallar. İçindən çıxır hamısının. Bu da geçek. Bu. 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 Başka ne kaldı dostlar? Yani ki tertemiz oldu. Bir dana çalı çırpı kalmadı. Yani bir dana bu uzun çimenler var. Bunu saklayacağım. Bir de eski barbar heykelini saklayacağım. Bu eski barbar heykelin dostlar. Markette başka növü de var. Bakın antik barbar heykeli 250 kristal. Neyse dostlar. Videomuz belaydı. Gördüğünüz gibi bugün cadılarla saldırı elədik. Hakikaten maraqlı bir oyun oldu. Neyse dostlar videomuz belaydı. Kanalımıza destek olmağı unutmayın. Bəli dostlar, videomuzun sonuna gəldik. Gördüyünüz kimi bugün Clash of Clash'da cadı saldırısı elədim. Həqiqətən də maraqlı bir oyun oldu dostlar. Daha çox Clash of Clash'ı sizə yorumlara yazmağı unutmayın. Gələn oyun videosunda görüşərik. Sağ olun.